Salam, hər vaxtınız xeyir olsun. Yeni bir həyət evi çəkib sizə təqdim edirəm. Xırdalan şəhərində yerləşir. Uğur marketə yaxın bir ərazidir. İki mərtəbə qoşa daşla tikilib, mərtəbə arası monolitik beton və enli bir küçədə yerləşir. Yaşayışlı, tam yaşayışlı bir ərazidir. Torpağında evin də çıxarışı var. Çöl baxışdan tam şəkildə evimizi göstərirəm mən sizə. İki mərtəbə həyət evi sənəd çıxarışdır. Həyət evimizin gəlir gətirən belə bir obyekti də var. Necə istəsəz salon kimi və yaxud da digər necə istəsəz o cür istifadə edə bilərsiniz. İstipoldur. Daxil oluruq evimizin girişinə. Balaca belə bir xudmani həyəti var. Sadəcə evdə təmizlik işləri qalıb. Burada yerləşir mətbəx. Kredit şərti ilə də ala bilərsiniz bu evlərimizi. Nağd qiyməti 135 min manatdır. Kredit şərti ilə ilkin ödəniş 35 min manat ödəməklə əldə edə bilərsiniz. Burada yataq otağı yerləşir. Birinci mərtəbədə olan sanitar qovşağı kredit şərti ilə 60 ay müddətinə əldə edə bilərsiniz. İlkin ödəniş 35 min manat. Ən azı 30-35 min manat ilkin ödəniş olunur 60 ay kredit şərti ilə. İkinci mərtəbədə isə 3 yataq otağı yerləşir. Təkrar edirəm, mərtəbə arası monolit betonla tikilib. 4 otaqdır. Burada yerləşir ikinci otaq və üçüncü otaq. İkinci mərtəbədə olan sanitar qovşağı və sonuncu otaq, dördüncü otağımız. Qiymət, nağd qiyməti 135 min, kredit şərti ilə isə 60 ay müddətinə əldə edə bilərsiniz. İlkin ödəniş 30-35 min manat ödəməklə. Linkdə nömrə qoyulacaq, həmin nömrə ilə əlaqə saxlayırsınız. Bu vaxtda digər evlərlə, mənzillərlə bağlı sizə ətraflı məlumat veriləcək. Kanalımıza abunə olursunuz, videolarımızı bəyənirsiniz ki, yeni evlər, mənzillər çəkdiyi üçün sizə bilişlər gəlsin, yeni evlərimizlə, mənzillərimizlə tanış ola biləsiniz. Sizin də satışda eviniz, mülkünüz varsa, linkdə olan nömrə ilə əlaqə saxlayırsınız, evinizi, mülkünüzü satmaqda sizə yardımçı ola bilərik. Digər